salamlayan Ramil Ziyadov'du. İlerleyerek Azerbaycan'dan Refredan'la. Budur netice. Bu il yanvarın 10-undan Bakıdan 2 illik velatura yollanan Ramil Ziyadov artık Rusiyanın Bryansk şəhərinə çatıb. Her şey gözəl pozitivdir. Özünün dediyinə görə o bu şəhərdə bir az dinləndikdən sonra yoluna devam edəcək. Növbəti şəhər isə yaxında Moskva olacaq. Bir müddət əvvəl isə Ramil Kiyevdə olub və oradan Belarusa yola düşüb. 2 ay ərzində Ramil Gürcüstan, Ukrayna və Belarusdan keçərək 2800 kilometr məsafə qət edib. Moskvadan isə Ramil Murmansk və Sankt-Peterburq şəhərlərinə üz tutmağı planlaşdırır. Necə çətin yollar olsun, fərq etmir, proyekt devam edir, öz gücündə, öz ahəngində, hər şey gözəldir. Hər şəhəri keçdikcə bunu sənin üçün edirəm, canım Azərbaycanım, deyir Ramil. Azərbaycan naminə şüarı ilə yola çıxan velaturçumuz bu turu tam başa vurmaq əzmindədir. Sevinç İskəndarova, Elşan Şahbalayev, Nail Babayev, Azərtac.